Mədəniyyət Nazirliyi nəzdində Azərbaycan Dövlət Nəfəs Alətləri Orkestrinin bədii rəhbəri Lütfi Qədirovun ifşa edilməsi ilə bağlı əməliyyatın video görüntüləri yayılıb. Baş prokurorluq yanında Korrupsiya Qarşı Mübarizə Baş İdarəsi əməkdaşlarının keçirdiyi əməliyyat zamanı saxlanılan Lütfi Qədirov törətdiyi cinayətləri etiraf edib. Binəqədir rayon məhkəməsinin qərarı ilə Qədirov barəsində həbs qətimkan tədbiri seçilib. Hansı məbləğdə olduğunu xatırlamırsınız? Bu hansı ay puludur, nə kimlərin puludur, nə üçün yığılmış puludur, orada niyə saxlayırdınız bu pulu? Qısaca nə məlumat verə bilərsiniz bundan bağlı? Mən dövə pulunu, yəni onu verəcəm. Altın kişilər işçim var, özürlər beni yerdə. Bağ evindən baxış zamanı çıxan kartlar o, mən tərəfdən, hələ bankanatdan mən özüm çağırmışam. Özüm də öz mənafiyim üçün xərcləmişam.